İkinci Qarabağ müharibəsi bizlərə Azərbaycanın neçə qəhrəman oğullarını tanıtdı. O qəhrəmanlarımızdan biri də Hacıqabıl rayon sakini Maxeş Xəli Mehdi Yalçın oğludur. Mehdi 1996-cı il fevralın 16-sında anadan olub. 2014-cü il aprel ayında hərbi xidmətə çağırılıb. 1 il 3 ay hərbi xidməti olduqdan sonra hərbi hissədə seçilərək 6 ay kurs keçdikdən sonra xüsusi təyinatlarda Maxe işləyib. Aprel döyüşlərində iştirak etmişdir. 2018-ci ildə Gürcüstanda təlimdə olub, kurs keçdikdən sonra kiçik gizir rütbəsi alıb. Mehdi torpaqlarımızın azaldığı uğrunda gedən döyüşlərdə yaxından iştirak edərək, düşmənin 20-dən çox tankını, bir neçə hərbi zireh maşınını və 70-dən çox canlı qüvvəsini məhv etmişdir. Mehdi Şıxəliyev Şuşa döyüşlərində də, Əlbəyaxa döyüşlərdə də fəal iştirak etmişdir. Öz dəstəsi ilə düşmənə güclü zərbə vuraraq Şuşanın azaldığı uğrunda yaralanmışdır. 5 saat yaralı vəziyyətdə döyüşmüşdür. Ateşkəs imzalanmasına 6 saat qalmış düşmən tərəfindən atılan minamyot qumbarası zərbəsindən Mehdi və 3 əməkdaşı ağır qəlpə yarası almışdır. Daha sonra isə Mehdi qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlmişdir. Bax bizlər bu cür torpağı üçün canını verən qəhrəman evladların məmləkətiyik. Şəhadətin mübarək şəhidim. Nə tarix, nə də bizlər səni unutmayacağıq. Allah rəhmət eləsin. Oşum işləyir burada ha. Bunlar normaldır da. Amma bu bura gəlib baba bu var ha. Bura belənci baxanda adam deyir ki, anama deyin. Bu vəziyyətdəsən oğlum qorxur. Amma buna çıxarmırlar bizi. Ancaq bu boz sarılara çıxırıb. Babatdır. Hamısından çıxı düşürəm. Hava burada sikin yavaş yavaş. Göz yürülür. Dəhşətli buludlara bax. Burada bütün gecə yağış yağıb. İndi də yağır. Sikin.